Müharibələr istənilən halda faciələrə yol açır. Hazırda belə dəhşəti Ukrayna, Ukraynalılar yaşayır. Təsəvvür edin ki, ötən 3 həftə ərzində 3 milyondan çox insan ölkəsini tərk etməyə məcbur qalıb. Onların əksəriyyətinin üz tutduğu Avropa ölkələrində də durum dəyişir. İnsanlar təlaş içindədir. Elə bu mövzu ilə əlaqədar indi Berlinə bağlanırıq. Ətraflı məlumatları Avropa Büromuzun müxbiri Şahin Abbasovdan alacağıq. Salamlayırıq sizi Şahin. Şahin, Ukraynadan Avropaya da qaçqın axını var. Necə hesab edirlər? Yəni bu Ukraynadan Avropaya qaçqın axını Avropanın özündə yeni bir böhran yarada bilər mi? Salam Tural. Bəli, günün ən aktual sualını verdiniz. Məsələ burasındadır ki, artıq qaçqınların sayı 3 milyonu keçib və bu rəqəm hər gün, hər keçən gün çox böyük sürətlə artmaqdadır və indi insanlar düşünürlər, mütəxəssislər düşünürlər ki, qaçqın axınının böyük bir rəqəmə çatacağı halda Avropada, xüsusən də Almaniyada, çünki daha çox bura gəlirlər. Bu, hər hansı bir sosial, humanitar krizisə, fəlakətə səbəb ola bilərmi? Təəssüf ki, hə deyənlərin də sayı az deyil, bu mümkündür. Amma hələlik bu öz qaydasında gedir təşkilatı işlər. Məsələ burasındadır ki, mən indi dəmir yol vağzalının qarşısındayım. Bax, burada çox böyük bir çadır qurulub. Bax, burada qəbul edirlər. Öncəki bağlantımızda mən vağzalın özündən çıxmışdım. İndi artıq orada deyil. Burada qəbul edirlər. İsti yeməklə təmin edirlər. Giginik məmulatlarla təmin edirlər insanları. Buradan isə onlar qeydiyyatdan keçəndən sonra artıq bölüşdürülürlər. Haradasa gecələməyə və yaxud da ki, yaşamaq üçün yerləşdirilirlər. Bu da biraz problem yaradır. Məsələ burasındadır ki, hazırda xüsusilə Berlin və Almaniyanın digər böyük şəhərləri artıq dolub. Söhbət Hamburg, Stuttgart, Hannover, München, Berlindən gedir. Ona görə də insanları çalışırlar ki, kiçik şəhərlərə də yönləndirsinlər. Könüllülər, volontyorlar bu işlə məşğul olurlar. Yoxlama, nəzarət ciddiləşdirilib. Əvvəlcə bu yox idi. Məsələ orasındadır ki, yəni bizi də artıq qeydiyyatdan keçmədən bura buraxmırlar. O cümlədən könüllüləri də yoxlamağa başlayıblar. Məsələ burasındadır ki, könüllülərin sayı çatmadığı üçün hər hansı bir adam gəlib o sarı jileti giyib içəri girə bilərdi və güya yardım göstərir, amma kriminal ünsürlər də bundan istifadə eləməyə başladılar. Onlar yaxınlaşırdılar, insanlar, gələn insanlar onlara inanır, jiletləri görür, volontyor yazılmış yazını görürlər üzərində, yaxınlaşırlar. Onların pasportunu götürüb sonra bəzi faktlar var ki, naməlum istiqamətdə həmin adamları aparıblar və heç bir xəbər yoxdur. Ona görə də hazırda nəzarəti gücləndiriblər, amma hələ ki, təşkilatı işlər öz qaydasında gedir, maksimum dərəcədə çalışırlar ki, insanları yerləşdirə bilsinlər. Tural. Təşəkkür edirəm Şahin. Xatırladım ki, bizimlə birbaşa bağlantıda Almaniyanın Berlin şəhərindən bağlanmışdı. Avropa Büromuz üzrə müxbirimiz Şahin Abbasov idi.